Heydər Əliyev Beynəlxalq Aeroportu havalimanının ərazisində yalnız rəsmi taksilərdən istifadə etməyi tövsiyə edir. Heydər Əliyev Beynəlxalq Aeroportunun mətbuat xidmətindən bildirilib ki, rəsmi taksilər müvafiq tanınma və fərqləndirici nişanla seçilir ki, onları havalimanı terminallarının ətrafındakı nəqliyyat vasitələrində görmək mümkündür. Havalimanının ərazisində taksi xidməti ilə bağlı şübhə və ya problem yaranarsa, ziyarətçilər dərhal təhlükəsizlik işçilərinə müraciət edə bilərlər. Məlumatda o da bildirilir ki, havalimanına daxil olarkən ilk 15 dəqiqə üçün nəqliyyat vasitələrindən ödəniş tələb edilmir.